Hörmətli izləyicilər, gördüyünüz kimi Heydər Əliyev prospektinin sonu və Yusif Səfərov küçəsinin başlanğıcı olan ərazidə hal-hazırda post qoyulubdur və maşınlar bir-bir yoxlanılır. SMS-lə icazə alanlar və arayışla hərəkət edənlər hamısı polis əməkdaşları tərəfindən yoxlanılır və sonradan şəhərə girişə icazə verilir. Gəlmişəm burada da yaşamalıda girəndə saxlayıblar, sənədlərimi vermişəm, deyiblər xəstəni düşür evinə, sabah sənədləri də deyiblər özündə. SMS vasitəsilə. Mən SMS rayonundan gəlirəm, telefonumun da ekranı qırıqdır, SMS də göndərə bilər. Mən bir dəqiqə sənədləri göstərim də sizə. Yox, indim al, əsaq qarışdır. O sizi məsuliyyətdən azın dilə, müraxtı məsələdir, belə deyirlər. Siz oradan SMS vasitəsində icazə almalıyız, ya digər kateqoriyalarda icazə almalıyız, ondan sonra tərk edə bilərik. Yox, müəllim, üzr istəyirəm, mənə... Bir də həkimə gedəndə həkimə vaxtı... Hamısı kağızlar yox, həkimə bugün getməyəcək, qardaşım. Həkim sizə 2 saatdan sonra bir yardım göstərsə, arayış verir ki, həqiqətən mənim yanımdaydı, ona görə vaxtı qaldı. Mən həkimə hələ getməmişəm, xəstəyə rapravliyəni veriblər. Xəstə gəlib bura. Bildim, əsaqqa. Xəstəni bu dəqiqə evinə düşürdüb, evimə gedirəm. Xaş eləm, yazın. Yox, əsaqqa. Varsa, ya. Əgər əlimdə başqa bir sənət yoxdursa, yazın da. Mənim əlimdə sənət var axı. Sənədimiz var, sənət hamıda şəxsiyyət vəsikası var. Məlim, mən telefona yalandan, mənə yol polisi dedi ki, sənə ehtiyac yoxdur sənə. Çıx, get, evində dur günan, gedək onda yaşamala. Siz tərk eləmişsiniz deyənə yazıram, belə deyəm. Əcazəsiz evi tərk eləmişsiniz. İvyaz, mən rayondan gəlirəm, xamandır, bir dəqiqə deyəm də, mən rayondan gəlirəm. Mən sənətimi verir, sizin kimi yol polisi mənə deyib ki, get günən evləm. Mən geçinə yazılmayacaq. Mən gedirəm, xaş eləm, bu üstünə... Qardaş, mən əlimdə sənət var, rayondan da xəstə gətirmişəm. Niyə görə yazılmalı ki, bu qədər şeylər var ki, yazılmalı. Mən ona heç nə olsa. Mən icazəsiz rayondan gəlirəm. Rayondan bura 2 saada gəlmək olur. Kim saxlayıb? Kim saxlayıb? Mən 4 dənə vətəndaş mənə göndərib bura. Sən nə danışırsan? Gedə xəstəyə də düşürmüşəm evinə. Gedə xəstəyə də düşürmüşəm. Yalan deyirəm. Sən araşdırılsın, görsün. Yalan deyirəm. Portkomputerdə vurdum abdur. Mən rayondan xəstəyə gəlmişəm. Biləcəridə yoxdur. Baxıb sənətlərini. Deyib qardaş, sənətləri saxla. Qarşı sənətlərini saxla. Mən həllim deyək. Mən bu xəstəyə xəstənin də dili yaldım. Mən bura deyib. Özümdə baxıb şəhərində geçirdim. Babın xəstənin napravliyincisi. 3 dənə post keçmişəm. 1-2-3 dənə. Hamısın postları keçmişəm. Mənə deyiblər ki, sənə heç bir günahın yoxdur. Yəni, sən get xəstəni düşürt evinə. Xəstələrin pasportunu saxla özündə. Get ki, səni yol polisi saxlayanda həmin sənətləri, napravliyini göstər ki, mən evimə gedirəm. Özüm də burada yaşayıram, Nəsimi rayonunda. Amma icazə almamışsınız da. Məndə icazə yoxdur, mən 400 km yol gəlmişim. Şəhərə girəndə Biləcəridə qay saxladı, dedi bu sənətləri saxla özündə, heç kim sənə dəyib dolaşıb. Bunları təqdim elə ki, xəstələrin də ikisi dildən qüsurlu xəstədir. Ha, normal xəstədir, yəni mənim kimi vətəndaş danışmır o. Dildən də qüsurlu xəstədir. Sabah da dedi, 9-da sən evindən çıx ki, dedim, mən əgər 2 saatlığa icazə almalıyam, yoxsa yox. Dedi, sənə icazə lazımdır. Sən əlində sənətlərin var, xəstə aparırsan. Bunu təqdim edirsən, amma cərmə yazılır. İndi bunu təqdim edirəm, mənə cərmə yazırlar. Nə qədər yazılır? Bilmirəm, mən nə cərməyə qol çəkəcəm, nə bir şey, cırıb atacam ona və yaxud da başqa nə eləyəcəm, özüm bilərəm, tabi ki. Mən də kiməsə xidmət eləmişəm, dildən qüsurlu olan insana. Hə, siz taksi fəaliyyəti göstərməm. Taksi fəaliyyəti yadı göstərməm, öz qohumumdur. Sənətim, pasportum, evi də bu deyə burada. Geçsinlər, araşdırsınlar, görsünlər, mən yalan deyirəm, yoxsa düz deyirəm. Sən pozursan karantin rejimi qaydaları. Olur, olur, gəlin. Kopiyasını gördüm, şikayət etmək mümkünüz var. Yedim də, mənim əlimdə kağızım var, yəni? Əlimdə kağızım var. Və sizin kimi vəqtəkisi, yol polisi mənə deyir ki, sən kağız lazımdır. Qardaş, mənə dedi ki, qışqırıram da qışqırdırsan qışqırırım. Məllim,
Mən qayda yapıram. Afərin, afərin. Afərin, afərin. Mən heçinə pozmamışam. Bəli, müftü cəhətdən izah eləyib. Bəs məsələ mayor deyir ki, xəbərdarlıq edəcəksən. Sən mənə niyə cərimə yazırsan? Müəllim, bu 211-ci maddədir. Bunun belə deyim də cəriməsi 100 manatdan 200 manat inzibati həbs nəzərdə tutulur. Mən sizə ən aşağı həddi bunun inzibati cəriməsi. Mənə lazımdır. Protokol götürmək istəyirsiniz? Yox, yox, götürmürəm. Sonra nə bilirsən? Aydındır müəllim. Damazdı. Hörmətli izləyicilər, hal-hazırda biz Şamaxı yolunun Bakıya giriş istiqamətindəyik. Qeyd edək ki, bu ərazidə Şamaxı rayonundan başqa Hökməli və Sultəpənin bir hissəsi yerləşir və Pirşükür qəsəbələri yerləşir. Sənəti olanlar, icazəsi olanlar, rəsmi arayışı olanlar isə şəhərə buraxılır. Rəsmi icazəsi olmayan, SMS yollamayan vətəndaşlar isə bu hissədən gəldikləri yerə göndərilirlər. 281 nolu SMS göndərilir. Yox, vallahi yox. Xəbəriniz yox idi? Yox, vallahi qoruna. Hansı rayondan gəlirsiniz? Mürə bunun kətdən hökumətdən. Kətdən gəlirsiniz? Mürədən gəlir. Ha, icazə olmadığına görə siz geriyə qaytarılırsınız, bilirsiniz də? Problem yoxdur. Haydar, sağ olun. Nə icazədir? Bu araç deyil də, elektron poltada icazəmiz var. Necə? Araçla hərəkət edirsiniz, amma araçdan əlavə sizə dedilər ki, elektron portalda icazə olmalıdır sizdə elektron icazə. Zəhmət olmasa qayıdın geriyə. Buyurun. SMS olduğuna görə amma SMS göndərir, məlumat alır, evdən çıxır. Məlumatsızlar olur mu heç? Bu məlumatsızlar olur, bir iki nəfər olardı SMS göndərəndən sonra. Sadəcə olaraq SMS-i telefonlarında göndərənə qədər, hə, göndərəndən sonra ki, hərəkətinə davam edir, evdən çıxır. Biz Sumqayı şəhərindən Bakı istiqamətinə gələn hissədəyik. Gördüyünüz kimi burada böyük bir tıxac yaranıbdır. Tıxacın səbəbi Quba Qusar və ölkə sərhəddindən keçən maşınların çoxluğudur. Hal-hazırda polis əməkdaşları və daxili qoşunların əməkdaşları ilə birlikdə həmin maşınların sənədlərini yoxlayırlar. Burada da ki, sənədləri olmayanlar bu hissədən postun yanına geri qayıdır. Digərlər isə yük maşınları isə sərbəst şəkildə sağ zolaqla hərəkət edir. Təqdim edin. 91 çəkən 2, 91 6. Qazı da 91 çəkən 2. Vəsikəli təqdim edin. Oğun yanına yaxınlaşmışlar. Haradan gəlsin? Şəhər keçəcək. Aydın. Zor oldu da tamam. Evə gördün, əzətdən də istifadə edirəm. Aydın. Evdən cürə çıxmıyım. Bol bol. Bu evə gəlmək tur alın. Aydındır, buyurun. Bunu qarşıdan burasını. Aydın. Aydın olmadı. Thank you.
Cəlimət olmaz, SMS vasitə, araçımız təqdim edəcəyiz. Burad, mən bu günlə ona bir... Kolayanlar, mən bu günlə ona bir 50 qəpik borcu kontrolum gedir. Mənimlə cavab gəlib nə bir şey. Vətəndaş, cəlimət olmaz, SMS pulsuzdur. Vəsqən, SMS pulsuz deyil, SMS kontrolundadır. Belə vəsqən təqdim edə bilərəm. Yox, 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 50 qəpik kontrolum gedib də mənim, yəni o boş şeydir o. Belə nədir cərməsiz adı, yəni yazıq? Cərməsiz sizin SMS vasitəbiz yoxdursa, araşımız yoxdursa 100 manat cərmə olunasınız. Yaz, yaxşı, yaz cərməmi çıxım deyilmiyim bir şey. Belə onsuz da millət qırılıb gedir, başa düşdür. Onsuz da millət qırılıb gedir, basıb gedir, ortada bu cərməniz adı bir sənə var. Boş şeylərdir, mən onsuz cərməni ödəyəndə deyiləm, mənim 1000 manat cərməm var, heç onu da ödəyəndə deyiləm. Burası mənə bir sənə maraqlıdır. Yəni millət batıb gedir bu ortada, yəni cərməniz adı neyini ki, nətər dolanır, dolanır, çıxmayaq, işimiz, mənim özüm cavan oğlanım, çölə çıxmalı deyiləm ki, neyiniyim ki mən? Heç cərməni yolladığınız haqqında bir bildiriş var mı sizlə? Demirəm, evdən çıxan, gəl, mən səhə göstərim onu. Onu göstərim, görək, gedin, gedin. Gəl, onu səhə göstərim, cərməni yolla. Hayda, heç, təəssüf ki, mən... Telefonda mesajı heç nömrəzə saxlamıram, qalmıyor. Belə də... Bunun vətəndaşının nə SMS vasitəsi yoxdur, nə də heç bir araşı yoxdur. O cəlim 100 manat məqəndə cəlim olunacaq. Onun da artıq cəlimə? Bəli, olunacaq cəlimə. Bəli. Evə deyilsək. Qardaş elə başa düşür ki,